Salam əziz tələbələr, yenə də sizinlə mənəm. Azərbaycan Texniki Universitetinin nəzdində fəaliyyət göstərən Bakı Dövlət Rabitə və Nəqliyyat Kollecinin tarix müəlliməsi Quliyeva Səidə. Bugünkü Azərbaycan tarix fənindən keçəcəyimiz yeni mövzumuz Azərbaycanın ərazi bütövlüyünə yeni qəsdlər Zəngəzurun, Şərur Dərələyəz torpağının Ermənistana verilməsi məsələsidir. Azərbaycan Xalq Cümhuriyyəti 1918-ci il 28 may tarixində yaradılır və 1920-ci ilin 28 aprel tarixində Sovet Rusiyası tərəfindən süqut uğradılır. Bizim cümhuriyyətimiz cəmi 23 ay fəaliyyət göstərir. Və bizim cümhuriyyətimizin varlığı dövründə biz öz ərazi bütövlüyümüzü qoruyub saxlaya bildik. Lakin cümhuriyyətin süqutundan sonra Azərbaycan sovetləşdikdən sonra bizim bəlalarımız daha da artdı. Belə ki, həmin dövrdən artıq Sovet Rusiyası erməni-pərəst siyasi hürüdür, Azərbaycan torpaqlarının Ermənistana verilməsi ilə bağlı qərarlar qəbul edirdi. Həmin qərarlardan bir ilki 1920-ci ilin avqustun 10-unda oldu və 1920-ci ilin avqustun 10-unda Ermənistan və Sovet Rusiyası arasında imzalanmış müqaviləyə əsasən Şərur Dərələyəz torpağı qeyd şərtsiz Ermənistana verildi. Həmçinin bu zaman Naxçıvan, Zəngəzur və Qarabağ torpağı mübahisəli ərazilər kimi qiymətləndirildi. Əlbəttə ki, artıq buradan aydın olurdu ki, Sovet Rusiyası gələcəkdə Naxçıvanı, Zəngəzuru, eləcə də Qarabağ torpağını da Ermənistana güzəştə gedəcəkdir, yəni ona bağışlayacaqdır. Və bu da Azərbaycan ərazi bütövlüyünün tamamilə pozulması deməkdir. Azərbaycan ərazisinin Naxçıvanın, eləcə də Zəngəzurun Ermənistana verilməsi ilə bağlı bir sıra anlaşılmaz fikirlər var. Belə ki, 1920-ci ilin noyabr ayının 30-unda Azərbaycan Ali Partiya rəhbərliyinin iclaslarının birində belə bir fikir ilə sürülmüşdü. Azərbaycan SSR ilə Ermənistan SSR arasında heç bir sərhəd yoxdur. Və bu fikirdən istifadə edən ermənilər belə bir qərar qəbul etmişlər ki, əgər Azərbaycan SSR ilə Ermənistan SSR arasında sərhəd yoxdursa, nə səbəbə Naxçıvan, Zəngəzur, Qarabağ torpağı Azərbaycan SSR-in tərkibində qalır. Əgər elədirsə, Naxçıvan, Zəngəzur və Qarabağ torpaqları Ermənistan SSR-sinin tərkibində qalsın. Və artıq buradan da ermənilər özünə sərf eləyən məsələni fikirləşdilər. Zəngəzurun və Naxçıvanın Azərbaycana birləşdirilməsi, Azərbaycandan qoparılıb Ermənistana birləşdirilməsi uğrunda mübarizəyə başladılar. Və hətta, belə desə, həmin iclasların birində Naxçıvanı və Zəngəzuru Ermənistanın ayrılmaz hissəsi kimi də qeyd etdilər. Əlbəttə ki, bu hadisə həm bizi eləcə də yaxın qardaş ölkə olan Türkiyəni narahat etməyə başlamışdı və həmin dönəmdə Türkiyədən Veysəl Paşanın başçılığı ilə Naxçıvana ordu hissələri gəldi, Naxçıvanın ərazi bütövlüyünü qoruyub saxlamaq məqsədi ilə. Həmçinin həmin dövrdə Azərbaycandan Behbud xan Şahtaxtınskidə Naxçıvana getdi, Naxçıvanın ərazi bütövlüyünü qoruyub saxlamaq məqsədi ilə idi. Hətta Behbud xan Şahtaxtınski burada canfəşanlıqla çıxışlar edirdi və Azərbaycan Sovet hökumətinin Naxçıvanı ermənilərə satdığını belə bildirirdi. Yəni, həmin dönəmdə əgər Türkiyənin bizə dəstəyə olmasaydı, yəqin ki, Naxçıvanın da taliyi eyni Zəngəzurun, Dərələyəzin, eləcə də İrəvanın taliyi kimi ola bilərdi. Və bundan sonra isə Azərbaycanın digər ərazisi olan Zəngəzur torpağına ermənilərin ərazi iddiası daha da artmışdı və 1921-ci ilin yayında yuxarı Zəngəzur torpaqları artıq Ermənistana birləşdirildi. Və bununla da Azərbaycan, Qərbi Azərbaycan torpaqlarının demək olar ki, hamısı artıq ermənilərin əlində cəmləşdirilmişdi. Bu dönəmlərdə Azərbaycan ərazi bütövlüyünün qorunmasında bayaq dediyim kimi Türkiyənin böyük xidmətləri olmuşdu. Belə ki, 1921-ci il mart ayının 16-sında Moskva və 1921-ci il oktyabr ayının 13-ündə keçirilən, qəbul edilən Moskva və Qars müqavilələri Naxçıvanın taliyini həll edən müqavilə hesab olunurdu. Belə ki, Naxçıvana olan ərazi iddialarını son qoymaq üçün Türkiyənin böyük səyi ilə 1921-ci ilin mart ayının 16-sında Sovet Rusiyası ilə Türkiyə arasında müqavilə imzalandı. Bu müqavilə Moskva müqaviləsi adlandırılırdı. Moskva müqaviləsinin ən mühüm şərtlərindən biri Naxçıvanın muxtar ərazi kimi qiymətləndirilməsi və Azərbaycanın protektoratlığı, yəni Azərbaycanın himayəsi altında qalmasına razılıq verildi. Amma bir şərtlə Azərbaycan bu ərazinin Naxçıvan torpağını üçüncü bir ölkəyə güzəştə gedə bilməzdi.
Yəni Moskva müqaviləsi Naxçıvanın taleyini bizim xeyrimizə həll etmiş oldu. Və bundan qısa bir müddət sonra Qars müqaviləsinin imzalanması da bizim xeyrimiz olan bir məsələ idi. Qars müqaviləsi Qafqaz ölkələri ilə Türkiyə arasında, yəni Osmanlı arasında imzalanmış olan, üzrəsin Türkiyə arasında imzalanmış olan bir müqavilə idi və həmin bu müqavilə nəticəsində yenidən Naxçıvan məsələsinə qayıdılır və Naxçıvan məsələsinə qayıdıldıqdan sonra isə burada yenə Naxçıvanın üçüncü bir ölkəyə güzəştə gedilməsini qadağan edilməsi idi. Yenidən Naxçıvan Azərbaycan tərkibində qalmalı idi. Naxçıvanı Azərbaycan üçüncü bir ölkə güzəştə gedə bilməzdi. Türkiyə həmin dönəmdə Azərbaycana böyük önəm verirdi. Belə ki, Azərbaycan, xüsusən də Naxçıvan türklər üçün türk qapısı adlandırılırdı. Hətta Atatürk'ün belə Naxçıvana böyük önəm verdiyini müəyyən dəlillər, sübutlar var ki, göstərir ki, Naxçıvan həqiqətən də türk dünyası üçün önəmli bir yerdir və önəmli bir qapıdır. Bu fikri mütləq diqqət yetirmək lazımdır. Və Naxçıvan taleyinin daha bir məsələni diqqətinizə çatdırmaq istəyirəm. Naxçıvanın ümumi ərazisi 6000 kvadrat kilometr olmuşdu. Lakin Naxçıvanın bir hissəsi qoparılaraq ermənilərə verilmişdi. Bu 657 kvadrat kilometr ərazi idi və 657 kvadrat kilometr ərazi çıxarıldıqdan sonra Naxçıvan ərazisi qalır 5,5000 kvadrat kilometr. Belə ki, 1929-1930-cu illər tarixində bu bəzi mənbələr bunu 1929-33-cü illər, bəzi mənbələr isə birbaşa olaraq 1929-1930-cu illər kimi qeyd edirlər. Bu tarixdə Azərbaycanın, yəni Naxçıvan hissəsində yerləşən Ordubad və Qarabağımızın Zəngilan torpaqlarından ərazilər qopardılaraq yeni bir rayon yaradılar və həmin rayon adlandırılır Mehri rayonu. Və Mehri rayonu da həmin dönəmdə Azərbaycan SSR-sinə yox, Ermənistan SSR-sinə verilir. Və bununla da bizim Naxçıvana birbaşa gedişimiz əngəllənir. Və həmin dönə arada artıq sərhəd olaraq Mehri rayonu olur. Yəni Zəngilan, Mehri, Ordubad və Naxçıvana artıq tamamilə gediş mümkün ola bilirdi. Və bu da bizim torpağımızın, yəni Naxçıvanımızın blokadaya düşməsi üçün Ermənistan hökumətinin və Sovet Rusiyasının ən böyük işlərindən biridir və buna da nail olmuşdu. Naxçıvanın sonrakı taleyindən danışanda Naxçıvan Sovet Sosial Respublikası adı verilməsi, daha sonra Naxçıvana Muxtar Sovet Sosial Respublikası adı verilməsi də Rusiyanın planlarındaydı. Rusiya Naxçıvanı Azərbaycanın tərkibindən ayıraraq, sadəcə olaraq Naxçıvan Sovet Sosial Respublikası elan edilməsi haqqında qərarlar qəbul etmişdi. Lakin Azərbaycan hökuməti və Türkiyə hökuməti buna etirazlarını bildirir və 1924-cü ilin fevral ayında Naxçıvan Muxtar Sovet Sosial Respublikası yaradılır və bu Azərbaycanın tərkibində qalır. Yəni Naxçıvan muxtardır və Azərbaycanın tərkibində, yəni Azərbaycan SSR-sinin tərkibində qalmalı idi. Bu fikirdə həmin dövrə, yəni bu qərarın qəbul edilməsi, yəni Naxçıvanın bizim əlimizdən çıxmasına mane olur və bu gün Naxçıvan Azərbaycanın tərkib ayrılmaz hissəsidir. Muxtar Respublika olmasına baxmayaraq, yenə də Azərbaycanımızındır, bizimdir. Və daha bir məsələyə toxunmaq istəyirəm. Bu Qars və Moskva müqavilələri. Qars və Moskva müqavilələri Azərbaycan, Türkiyə və Ermənistan hökumətləri arasında qeyri-müəyyən müddət imzalanmış müqavilələrdir. Və bu müqavilələr, belə desək, Azərbaycan, Ermənistan və Türkiyə arasında sərhəd məsələlərini tənzimləyən əsas müqavilələrdir. Yəni Sovet Rusiyası iştirakı olan bir dəyişik müqavilələrdir bu müqavilələrimiz. Yəni bu bizim ərazi bütövlüyümüzün qorunmasında da mühüm olan müqavilə sırasına şamil edilə bilər. Yəni həm Moskva müqaviləsi, həm də Qars müqaviləsi. Bir daha onların tarixlərini qeyd etmək istəyirəm. 1921-ci il mart ayının 16-sında Moskva, 1921-ci il oktyabr ayının 13-də isə Qars müqavilələri imzalanmışdı. Və bu müqavilələr Naxçıvanın taleyini həll edən ən mühüm müqavilələr hesab olunurdu. Bundan əlavə Azərbaycanın Qarabağ bölgəsinə xüsusi toxunmaq istəyirəm. Qarabağa Muxtar vilayət statusunun verilməsi, yəni DQMV-nin yaranması, Dağlıq Qarabağ Muxtar vilayətinin yaradılması statusuna baxaq. Dağlıq Qarabağ Muxtar vilayətinin yaradılması əlbəttə ki, bizim üçün ən böyük bəlalardan biridir. Çünki ermənilər hər vəclə Dağlıq Qarabağ Muxtar vilayət statusu verilməsini arzulayırdılar və zamanda həmin ərazini özlərinə sərf edəcək formada öz ərazilərinin qatması üçün işlər görürdülər və onlar tələb edirdilər ki, Dağlıq Qarabağ Muxtar vilayəti yaradılsın, amma Azərbaycan SSR-sinin tərkibində yox, Naxçıvan Ermənistan SSR-sinin tərkibində yaradılsın. Amma buna baxmayaraq Azərbaycan nümayəndə heyətinin böyük səy nəticəsində Naxçıvan Dağlıq Qarabağ
Muxtar vilayətdə yaradılsa da, bu Azərbaycan SSR-in tərkibində qalır. Bu hadisə də olur 1923-cü ilin 7 iyul tarixində. 7 iyul tarixində Dağlıq Qarabağ muxtar vilayət statusu almışdır və ta ki 1991-ci ilin noyabrına qədər Dağlıq Qarabağ muxtar vilayət statusu olaraq qalırdı və ermənilər bu ərazidə böyük canfəşanlıq göstərdilər, çünki Dağlıq Qarabağda çoxlu sayda erməni yerləşdirilmişdi, bu köçürmələr siyasətlə bağlı idi. Əgər keçmiş mühazirələr yadınıza salsaq, Azərbaycan ərazisində 1828-1829-cu ildə ermənilərin köçürülməsi prosesində əsasən ərazilərimiz Qərb Azərbaycanın İrəvan, Qarabağ və eləcə də Naxçıvan torpağı olmuşdu. Məsələ, Dağlıq Qarabağda ermənilər daha çox yerləşdirilmişdi və burada aparılan rəy sorğuları, belə deyək də, ermənilərin Qarabağda daha çoxluğunu göstərirdi. Ermənilər də bundan istifadə eləyərək dünya dövlətlərinə Dağlıq Qarabağın erməni torpağı olduğunu göstərməyə çalışırlar. Və hal-hazırda, belə deyək, ermənilərin böyük səy nəticəsində, erməni diasporasının səy nəticəsində Amerikada Artsax adında bir küçə yaradılmışdır və həmin küçə belə deyək, ştatda icazə verilməsə də erməni diasporası böyük xərc müqabilində Artsax küçəsinin saxlanması ilə bağlı işlər görmüşdür və hal-hazırda Amerikada Artsax adında, yəni Qarabağ adında küçə vardır və bu da erməni adında orada qeyd edilir. Yəni bu da erməni diasporasının indiki dönəmdə də necə güclü olduğunu göstərir. Erməni diasporası hər vəclə özünü dünyaya tanıtdırmaq və güclə, eləcə də pul gücü ilə müəyyən hədələrlə, qorxularla, dünya dövlətlərinə təzyiqlər göstərməklə özləri haqqında dırnaqarası həqiqətləri çatdırmağa çalışırlar. Azərbaycan Sovet Rusiyasının Dağlıq Qarabağ ərazisinin, bəli, bizim belə deyək, adı bizim respublikamızın, SSR-imizin adı altında qalırdı, amma yenə deyək, burada ermənilər daha çoxlu təşkil edirdilər və əlbəttə ki, burada Şuşa əsas şəhər hesab olunur, əsas vilayət idi və daha sonra burada Xankəndi mühüm əhəmiyyət kəsb edən bir şəhərimiz idi. Lakin Xankəndi 1923-cü il iyul ayından 2 ay sonra adı dəyişdirilərək Stepanakert adlandırıldı. Bu, Stepan Şamiyan adı ilə bağlıdır. Yadısa salım Stepan Şamiyan Bakı Sovetinə və Bakı Xalq Komissarı Sovetinə rəhbərlik edən şəxs idi, Daşnak idi, erməni idi və 1923-cü ilin sentyabr ayında Xankənin adı dəyişdirilərək Stepanakert olmuşdu. Yəni, burada bu adların verilməsi məqsədli idi. Həmin ərazilərin erməni ərazisi olmasını dünyaya çatdırmaq idi, gələcək nəsillərə çatdırmaq idi. Bu məqsəddə də Azərbaycanda, Qarabağ torpağında, Qərb Azərbaycan torpağında Azərbaycan adları erməni adları ilə dəyişdirilmişdir. Bunda xüsusilə diqqət etmək lazımdır. Azərbaycan ərazisinin Ermənistana verilən torpaqları hesabına, belə desək də, ərazisi getdikcə azalır. Belə ki, əgər bizim cümhuriyyətimizin dönəmində Azərbaycan ərazisi 97,3000 kvadrat kilometr idisə, eləcə burada mübahisəli ərazilər də var idi. Bu 114000 kvadrat kilometr ərazi idi. Amma 1920-ci illərdə artıq Azərbaycan ərazisi demək olar ki, 86,6000 kvadrat kilometrə endirilir. Nəyin hesabına? Gürcüstana və Ermənistana verilən torpaqlar hesabına. Əgər Ermənistan SSR-si yaradılarkən onun ərazisi həmin dönəmdə 10000 kvadrat kilometr idisə, amma bu dönəmlərdə, yəni 20-ci illərdə isə Zəngəzurdan, Dərərəyəzən verilən, eləcə Naxçıvandan verilən torpaqlar hesabına Ermənistan ərazisi 29,8000 kvadrat kilometr əraziyə çatmışdı. Və həmin dönəmdə Gürcüstana da bizim torpaqlarımız verilmişdi və Gürcüstanın da ümumi sahəsi 69,7000 kvadrat kilometr ərazini əhatə etmişdi. Burada gördük ki, artıq Azərbaycandan alınan torpaqlar hesabına həm Ermənistanın, həm də Gürcüstan ərazisi daha da genişləndirilmişdi. Gəl indi baxaq Gürcüstanla Azərbaycan arasında münasibətlərə baxaq, bu mübahisəli ərazilərimizə baxaq. Azərbaycanın qədim və əzəli torpağı olan Borçalı torpağı. Borçalının talihi çox qədimdir, belə ki, onun Gürcüstana verilməsi məsələsinə söhbət gedirdi. Borçalı ərazisinin ermənilərə verilməsi, gürcülərə verilməsi prosesi hələ 19-cu əsrin əvvəllərində olmuşdu. Belə ki, 1801-ci ildə Çar 1-ci Aleksandr manifestinə əsasən Şərqi Gürcüstan torpaqları adı altında bizim Qazax, Şəmşədi, Borçalı, Pəmbək torpaqları verildi
Gürcüstan ərazisi kimi qiymətləndirildi. Yəni artıq 1801-ci ildə bu təməli qoyulmuşdu və Gürcüstanın ərazisi hesab olunurdu 1801-ci ildə. Amma tam olaraq Borçalı torpağının Gürcüstana verilməsi isə 20-ci əsrin 20-ci illərində olur. Belə ki, artıq 1920-ci illərdə Azərbaycan ərazisinin Borçalı, Yuxarı Qarayazı ərazilərinin Gürcüstana verilməsi prosesi daha da güclənir. Belə ki, 1921-ci ildə Borçalının mərkəzi hissəsi gürcülərə verilir və 1922-ci ildə isə Qarayazı, xüsusən də Yuxarı Qarayazı ərazisi Gürcüstana verilir və Aşağı Qarayazı ərazisi isə Azərbaycanın tərkibində qalır. Yəni bayaq dediyim, Gürcüstanın da sərhədinin 69,7 min kvadrat kilometrə çatması məhz Azərbaycan torpağının hesabına olmuşdur. Ümumilikdə götürsək, 20-ci illər, yəni Azərbaycanın sovetləşməsi, Ermənistanın sovetləşməsi, Gürcüstanın sovetləşməsi, daha sonra isə SSR-nin yaradılması Azərbaycanın tarixinə belə deyək, ən böyük zərbələr vuran illər kimi qiymətləndirilə bilər. Həmin dönəmlərdə Azərbaycan ərazisinin böyük bir hissəsini itirmişdi. Ərazi bütövlüyü tamamilə pozulmuşdu. Hansı ki, bizim Cümhuriyyət dönəmində bizim xarici siyasətimizdə əsas prioritet məsələlər dövlətimizin suverenliyini qorumaq, ərazi bütövlüyünü təmin etmək, qonşu dövlətlər mübahisəli ərazilərin həll edilməsi məsələsi olmuşdu. Amma çox təəssüf ki, sovetləşdikdən sonra biz bunu edə bilmədik və ərazimizin çox hissəsini itirdik. Məhz həmin hadisələr bugünkü Qarabağa gətirib çıxartdı. Yəni Qarabağ torpağının itirilməsinin təməli məhz 1920-ci illərdə Azərbaycan SSR-in yaradıldığı dövrdə torpaqlarımızın Ermənistana verilməsi ilə bağlı olmuşdur.